Bağlı, bağçalı. Yəni əkin əkməyə də yer saxlanılıb. Gördüyünüz bu 4 otaqlı, kupçalı evdə 3 sot. 3 sot mənim gözəl qardaşım, 3 sot torpaq sahəsində tikilib. Həyət bacanın bir dənə genişliyinə bax. Harca bir 6 ədəd maşın rahatçılıqla həyətə daxil olur. Ünvanımız Zabrat Məhəmmədli yolu. Güvən inşaata. Güvən inşaatdır nəsə topdan satış da, yəni ora yaxındır Güvənə. Zabratın kurğuna yaxındır, çox yaxındır. 4 otaq, bir mətbəx, koridor, hamam ayaq yolu və geniş balkondan ibarətdir. Torpağın da, evin də kupçası var. Gözəl insan. Bir dənə daxil olur və mətbəx mebeli var. Evin lüstrları, yəni quraşdırılıb. Pərdələr quraşdırılıb. Pəncərənin materialına baxanda bəlli olur ki, bu ev necə inşa olunub. Fundamentin betonu, üstünün kəməri, qoşa daş, yerdən 9 daş, 9 daş kürsülü. Sağda evin mətbəxidir, mətbəx mebeli. Bir də qeyd edirəm ki, təkrar kimi olmasın, quraşdırılıb alıcıya təhvil verilir. Bu gördüyünüz evin qonaq otağıdır. İşıqlı, səliqəli, gözəl. Zabrat Məhəmmədli yolu. Məhəmmədli qurumuna çox yaxın. Yataq otaqları da maşallah. Bu biri geniş, kvadrat geniş. İkisi, üçü. Hamam ayaq yolunun da aksesuarları hədiyyə olaraq quraşdırılıb alıcıya təhvil verilir. Əlaqə nömrəm səhifəmdə qeyd olunub. Fikir ciddiliyi varsa mənimlə əlaqə saxlayın. Qiymət olaraq 113 min manatdan çıxıb satışa. İnşallah güclü endirim olacaq. Biz də köməklik edəcəyik. Yaxşı endirim var, ha, təcili satılır.